Hal-hazırda Geyiş rayonunda yerleşen Qələbi şəhərinə gedirik. Bu şəhərə gələn yol var. Həmin yol asfaltdan dönürsən. Bakıdan gəl hətta sola. Belə bu hava yola gəlirsən. Yol qırağında maşınlar həmin şəhərə aparırlar. Təxminən 50 manat, 55 manat, 45 manat civarında dəyişir. Adam sayına görə fərqlənir. Yolda dayandıq. Qələbinə gedən yolun üstündə Şəm kafe deyilən bir restoran yerləşir. İndi gedirik buradan yuxarı içinə, Qələbinə. Thank you.
güzel yollardı ama hava çok sarın. Sürücüsü çox gözəl sürdü, sağ olsun, bizi sağ-salamat gətirdi, çıxartdı. Artıq yollarda tam peşəkarlıq nümayiş etdirirlər. Elcan bəy, zəhmət olmasa nömrəsi də verə bilərsiniz? Əlaqə nömrəsi 070-718-76-49. 070-718-76-44? Bəli, 49. Bibiyanın şəlaləsi. Bibiyanın şəlaləsi. Tokyaxıl şəlaləsi. Tokyaxıl, Qələbin. Hansı şəhərlə getmək istəsiniz? Elcan bəylə əlaqə saxlaya bilərsiniz. Maşın tam 9 nəfərlikdə, Elcan bəy? 8 nəfər. Yəni, uşaq balaca 9 nəfər otura bilər. 8-9 nəfər tam rahat gedə bilərsiniz. Qiymətlər barəsində Elcan bəyin özünə zəng vurasınız, tam dəqiqləşdirəsiniz. Amma çox münasibdir, sağ olsun. Çox səliqəli sürdü, gətdi bizi. Obisinə? O döydən sərə axan yerdən qoşuna dəriz. O dedə bülgün. Dədiyə? Yaxa, gedək.
Düşmüşüm, düşüb. Qələbin şəhərəsi.